defa 5. elementimiz efsanevi diktor Natavan Hacıyev adı. O sözler sırka kimi asılıb mənim qulağımla indiyəcək. Onunla büyüklərə münasibətdən. Atanın alqışı Allah'ın alqışıdır. Bu günlə dünənin müqayisəsindən. Mən utandım. Necə yəni? Amma indi elə utanan yoxdur. Narazı qaldığı məqamlardan danışdıq. Əməkdar arzısı almaq məni çox təsir elədi. Qəhrəmanımızın ən xoşlamadığı sual isə... Məndən soruşanda neçə yaşım var? Deyirəm ki, mən saymıram yaşım. 12 may, saat 22:30-da... Məni heç kəs çıxarır. Çıxardan. ATV-nin 5-ci elementində. Baş sponsor Nirrin Sağlamlıq və Gözəllik Mərkəzi.